Her bir insan için onun milli mensubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Aqrar inkişafda Heydər Əliyev irsi. Tarixə nəzər salsaq görərik ki, dahi şəxsiyyət Heydər Əliyevin ölkəyə rəhbərlik etdiyi ilk dövrlərdə 1969-1982-ci illərdə ölkəmiz SSR miqyasında xüsusi çəkiyə malik olan respublikaya çevrildi. Bu isə Ulu Öndərin gördüyü strateji tədbirlərin və həyata keçirdiyi islahatlar fonunda respublikamızın sürətlə inkişafı nəticəsində baş verdi. Heydər Əliyevin həyata keçirdiyi siyasi təşkilati tədbirlər, eyni zamanda aqrar islahatların aparılması və görülən digər işlər tezliklə öz bəhrəsini verdi. Nəticədə aqrar sahədə dönüş yaranmağa başladı. Xalq mənə ümid bəsləyir. Mən də bu ümidi doğrultmaq üçün ömrümün qalan hissəsini də xalqıma bağışlayıram və həyatımı xalqıma qurban verməyə hazıram. Kəlamı xalqın yaddaşında həkk olunmuşdu. 20-ci əsrin 70-ci illərindən etibarən quruculuq missiyasını cəsarətlə öz üzərinə götürən böyük tarixi şəxsiyyətin xalq təsərrüfatının bütün sahələrində, eləcə də elm və təhsildə apardığı nəhəng islahatlar gələcək uğurlarımız üçün geniş zəmin və şərait yaratdı. ...1969-cu ildə Respublika rəhbərliyinə irəli çəkilən Heydər Əliyev o vaxtki mövcud rejimin sərt qanunları çərçivəsində Azərbaycanın intibahı və tərəqqisi, iqtisadiyyat, elm və təhsilin yüksəlişi üçün düşünülmüş siyasət yeritdi. Heydər Əliyevin Respublikada rəhbərlikdə olduğu 1969-1982-ci illərdə Azərbaycan hökumətinin diqqət mərkəzində ən ümdə vəzifələrdən biri də kənd təsərrüfatının inkişafına qayğının artırılması idi. Heydər Əliyev xalqımızın əvəzsiz sərvəti olan torpaqdan və əkinçiliyin qızıl fondu sayılan suvarılan torpaqlardan daha səmərəli istifadə etməyin forma və metodlarını öyrətdi. Ulu Öndər gəldi Sabirabada təklif buyurdu. Pambıqçılıq respublikamızda ən aşağı səviyyədə idi. Pambıqçılığı çox sevirdi Yoldaş Əliyev. Ona görə də rayonları bir-bir gəzirdi ki, pambıqla da görsün harada, hansı rayondan pambığın vəziyyəti necədir. Bizdə də alaq aparmışdı pambığı. Pambıq qalmışdı aşağıda, alaq qalmışdı ondan 2 metrə yuxarı. Təcili katibə dedi ki, o bir qədir kimdirsə o çıxmalıdır, onun yerinə kimi qoyursan tez adam. Gecə idi, mən işdən gəlmişdim, gəldilər, sədrin maşını gəldi ki, səni çağırırlar. Dedim, kim çağırır? Dedilər ki, Respublikanın rəhbəri gəlib oturub Sabirabadda, sizi çağırır. Dedim, o mən hardan tanıyır ki? Dedi ki, sədr məlumat verdi, qalxoz sədri. Nəysə, getdim. Getdim, bax bu şəkildə görürsünüz, əlini qoyub çiynimə. Bax bu şəkildə, əlini qoyub çiynimə, bax bu şəkildə. Əlini qoyub çiynimə, deyir ki, zətdir, qızım, mən sənə tarlaya bir qədir təyin eləyirəm, pambıq tarlasına. Mən çox elədim, bir keyf durmuşam, bax, şəkildə də gördüyünüz kimi. Dedi, yox, köməklik olacaqsa bu illəri o vəziyyətdən çıxart pambığı, amma gələn ildən özüm gələcəm, ha. Neçə sentiner verəsiniz mənim gəlişimə.
gələn ildən dedim, yüksək sentinerlə məhsul verəcək. Elə oldu, həmən ili gəldi. Ged-gedə pambıq artdı. Sonrasında dedi, qızım, mən belə bura gəldim, məndən siz özünüzdən niyə heç nə istəmirsiniz? Dedim ki, Yoldaş Əliyev, sizin gəlişiniz mənim üçün hədiyyədir, amma bataqlıq yer var, o düzətsiz versiniz, mən dövlətə 1000 ton pambıq sataram. Həmən yeri, həmən ili bir diviziya töküldü, planovka elədilər, yeri saldılar qaydasına, şumladım, həmən 1000 ton pambıq verdim dövlətə. 1000 ton pambıq verəndə Yoldaş Əliyev də gəlir, axı, əlim vurdu çiynimə, dedim, qızım, sən gərək biz çoxdan axtarıb tapıyorduk. Bu Sabirabad bu cür quyunun dibində qalmayıydı. Sonrasına yenə növbəti il gələndə elə qaldıra-qaldıra pambığı gətirib çıxartdım 3000 tona. Heydər Əliyev başqa sahələr kimi Azərbaycanda kənd təsərrüfatının inkişafına da böyük diqqət göstərdi və bu sahədə o nələr etmək lazımdırsa geniş proqramlar tərtib etdi. Eyni zamanda o yerlərdə, rayonlarda insanlarla, əmək adamları ilə, kənd təsərrüfatında çalışan insanlarla görüşdü və necə inkişaf etdirmək lazımdır kənd təsərrüfatını, irəli necə aparmaq lazımdır, bu insanlarla da məsləhətlər edirdi. Heydər Əliyev 14 dəfə belə bizim rayona səfər etmişdi, Bərdə rayonuna. Bu görüşlərin 12-sində mənimlə iş başında görüşmüşdü. 1976-cı il idi. Mənim ulu öndərimizlə demək olar ki, ilk görüşüm həmin ilə təsadüf eləyir. Biz bir qrup mexanizator maşınla pambıq yığmağa hazırlaşırdıq. Həmin gün demək olar ki, çiskinli hava olduğu üçün maşınla əlverişli deyildi pambıq yığmaq. Biz sahə kənarında durub havanın açılmağını gözləyirdik. Bizə dedilər ki, Mərkəzi Komitənin katibi gələcəkdir, sahəyə sizinlə görüşəcəkdir. Biz gözləyirdik, bu vaxtı gördük ki, bəli, bir maşın karvanı gəldi. Rəhbərliyin maşınıdır, Mərkəzi Komitənin katibi. Mən birinci dəfə idi görürdüm, yəni Heydər Əliyevi o vaxtı. Gəldilər, düşdülər, hər birimizlə əl verdilər, görüşdülər. Halxoş etdi, işlərimizlə maraqlandı. O mənim doğrudan da mənə belə minnətdarlıqla əl verdi, təzədən görüşdü mənlə, məni belə səmimiyyətlə qucaqladı ki, çox sağ ol qızım, neçə yaşın var, neçə ildir işləyirsən, maşının da köhnədir deyəsən, baxdı gördü kombaynım da köhnədir, tez göstəriş verdi ki, təzə gətirilən kombaynlardan verərsiniz mənim bu qızım üçün bir dənə. Orada da elə o diqqəti mənə göstərmək, bilirsiniz, elə o gündən elə bir ki, Heydər Əliyev mənim həyatımda, o zəhmət meydanında, o seçdiyim peşədə, elə bir ki, irəliləməyimdə öz şəxsi möhürünü vurdu. Hər mövsümü, pambıq mövsümü vaxtı Heydər Əliyev bütün pambıqçılıq rayonlarının hamısında gedirdi, gəzirdi, əmək adamları ilə görüşürdü. Eyni zamanda da bizim Bərdə rayonuna hər mövsümdə gəlirdi və hər mövsümdə də mənimlə iş başında görüşür. O elə bil ki, İlbəyil kənd təsərrüfatının inkişafı üçün əlindən gələni edirdi. Yeni texnikaların respublikamıza gətirilməsi, mütəxəssislər yetişdirməyi, ali məktəblərə göndərilməyi, yeni sortların yetişdirilməyi ki, yəni o sortlar tez yetişsin, lifti yaxşı olsun, keyfiyyəti yaxşı olsun. Çalışırdı bunu özümüzdə daha çox yetişdirsin. Elmi tədqiqat institutlarımızda bu toxumları yetişdirirdi ki, kənardan biz onları baha qiymətə alıb gətirməyək. Əvvəl Orta Asiyadan alıb gətirirdik. Artıq özümüzdə bu sortlar yetişdirilməyə başladı.
1969-1982-ci illərdəki fəaliyyəti dövründə Heydər Əliyev Azərbaycanda aqrar sənaye kompleksinin yaradılmasına nail oldu. Məhz həmin dövrdə Respublikada aqrar sənaye kompleksi kimi qəbul edilmiş bu sahənin hər üç bölməsi yüksək sürətlə inkişaf etdi və onların inteqrasiyası təmin olundu. Bu növrəsi Heydər Əliyev tərəfindən qoyulan və inkişaf etdirilən aqrar sənaye kompleksi Azərbaycanın iqtisadiyyatında əhəmiyyətli sahəyə çevrilməklə ittifaq miqyasında da ön sıraya çıxdı. Belə ki, 1984-cü ildə Azərbaycan üzüm istehsalını 1.126.000 tona çatdıraraq SSR-də birinci yerə çıxdı. Həmin illər ərzində Respublikamızda ümumdaxili məhsulun 35-40%-ni aqrar bölmə verirdi ki, onun da 20-25%-i üzümçülüyün hesabına formalaşırdı. Sənaye üsulu əsasında aqrar sahənin inkişafı Azərbaycanda yeni mərhələyə qədəm qoydu. Ümummilli lider Heydər Əliyevin Respublikamıza rəhbərlik etdiyi dövrdə 1969-82-ci illərdə meliorasiya və su təsərrüfatı kompleksinə 2,5 milyard manatdan artıq vəsait yönəldildi. Bu da Sovet hakimiyyəti dövrünün 50 il ərzində bu sahəyə qoyulan vəsaitdən 2 dəfə artıq olmuşdu. Ulu Öndərin ikinci dəfə ölkə rəhbərliyinə gəlməsi ilə Azərbaycan iqtisadiyyatının yeni inkişaf mərhələsi başladı. Ölkə prezidenti aqrar sahədə də vəziyyəti araşdıraraq kənd təsərrüfatının inkişafına diqqətin artırılması üçün bütün qüvvələri səfərbər etdi. Beləliklə, Heydər Əliyev Respublikada aqrar islahatın hüquqi bazasının yaradılması, onun təşkili və həyata keçirilməsi kimi çox mühüm iqtisadi tədbirlərin həm banisi, həm də təşkilatçısı oldu. Heydər Əliyev ikinci dəfə hakimiyyətə gələndə elə bir ki, biz təzədən dünyaya gəlmiş kimi olduq. Onun o deyim, əqidəsi ilə yəni yaşayıb, yaradan insanlar hamımız inanırdıq ki, Heydər Əliyev Azərbaycana hakimiyyətə gəlsə, ölkəmiz yenidən dirçələcək. Ölkəmiz yenidən qüvvətlənəcək. Heydər Əliyevin ağıllı, müdrik, deyim ki, planlı şəkildə gördüyü işlərin nəticəsində bugünkü ölkəmiz yarandı, bugünkü dövlətimiz yarandı, bugünkü respublikamız yarandı. Onun 1993-2003-cü illərdə imzaladığı fərman və sərəncamlarla qanuniləşdirilən, düzgün şəkildə həyata keçirilən aqrar siyasətin nəticəsi Azərbaycanda aqrar sahənin günü-gündən inkişafına səbəb oldu. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan, Azərbaycan